de akne problemi çoxdan var idi, 6-7 sinifdə. Özüm də bir neçə nələrsə eləyirdim aparmaq üçün. Nəsə həkim yanına da gedirdim, amma xeyri olmadığını görürdüm, ruhdan düşürdüm. Gəldim qəbula, Mehdi həkimlə danışdıq və başlamağa qərar verdik. Ondan sonra prosedurlara başladıq, analizlər verildi. 3 ay, artıq 3 ay keçdi, müalicəm bitib. Ümumiyyətlə razıyam, sağ olsun, Mehdi həkim.